مشيتش خانم مشيت خانم Dostlar, belə bir məşhur deyim var. Təəssüflər olsun ki, bu deyimi bir əbədi lənət kimi Azərbaycan xalqının boyuna biçiblər. Azərbaycan xalqı dözümlü xalqdır. Nə qədər dözümlü xalq olmaqda davam edəcək? Qarabağsızlığa nə qədər dözəcək? 23 il bəs deyilmi? Hər gün, hər saat, hər an qarşılaşdığımız haqsızlıqlara, ədalətsizliklərə nə qədər dözəcək? Bəs deyilmi? Cəmiyyətimizin, dövlətimizin təməl sütunlarını xərçəng kimi gəmirən korrupsiyaya, rüşvətə, monopoliyaya nə qədər dözəcək? Bəs deyilmi? Mən də gəlmişəm, mən məsələn işsizəm, işdən çıxarılmışam. Evim yox, eşiyim yox. Gəlmişəm ki, etiraz edeyim də, etirazımı bildirəm özümün. Hakimiyyətlərini uzatmaq naminə hər alçaqlığa gedirlər. Ona görə də biz monarxiyə yox, parana yox, bir də Azərbaycan bu hakimiyyətdən əbədi qutarmaq üçün Azərbaycan xalqını, sındırılmış Azərbaycan xalqını. Ermənilər bizi sındıra bilmədi. İmperiya bizi sındıra bilmədi. Bu azğınlaşmış hakimiyyət də bizi sındıra bilməyəcək. Biz qalxıb monarxiyanı qoymayacaq bərpa olsun Azərbaycanda. Azərbaycanda demokratik cəmiyyət olacaq. Azərbaycanda hüquqi dövlət olacaq. Qarabağ qayıdacaq. Amma bu hakimiyyətlə yox, başqa hakimiyyətlə. Mən burada iki ünvana söz demək istəyirəm. Birincisi, bizim bağlarımızı həbs eləyən absurd ittihamlarla, gülünc ittihamlarla türmələrdə saxlayan hakimiyyətə, uçduğunuz gəncləri tərbiyə eləyən biz atalarıq. O günah bizim günahımızdır. Biz onları tərbiyə eləmişik ki, naqa əyilməsinlər, zülbə əyilməsinlər. Tutma lazımsa bizi tutun, onları tutmuyor. Ve son sözüm dünya birliyinədir. Demokratik cəmiyyətlərədir, demokratik ölkələrədir. Bizə sizin başqa köməyiniz lazımdır. Ən böyük köməyiniz, diktatorların başına sığal çəkməməyinizdir. Onlardan yumşaq davranmamağınızdır. Bilin, yadınızda saxlayın. 39-cu ildə heç kim fikirləşmirdi ki, Stalin, Hitler dünyanı qanda boğacaqlar. Milyonlarla insanı ölmə verəcəklər. Bugün də siz diktatorlara qeyri-ciddi baxmaqla, onların başına sığal çəkməklə, özü üçün həmin faciələri hazırlayırsınız. Pensiyonerəm, 130 man pensiyalı, dərmanıma çatmır, gəldim oturdum. Səhərdən ayağı sığdırmışım, gördüm yıxılıram, xəstə insultam var. Amma heç bilmir, heç nədən şikayətim yoxdur, Allah haqqı. Ancaq yaxşı bir dövlət istəyirəm, azad olmaq istəyirəm. Bizim bura gəlməkdə məqsədimiz bu məhbusların azad olmasını istəmək. Bir də azad Azərbaycanı görmək. Bu yaxınlarda Məşəd ziyarətində oldum. Xarici pasportumda şəkilim, məsələn üçün məcburən başı açıq idi. Düzdür, başım hicabdan əvvəlki vaxtımda çəkdirmişdim şəkil. İstəmirəm, istəyirəm ki, mən bu saat Azər Demokratik Respublikada yaşayıram. Az haqlarımı tələb edirəm, haqqımı, hüququmu rahat tələb edim. Və məsələn, rahatlıqla gedib şəkilimi çəkdirə bilim rahat sənədim üçün. Bir də hicab məhbuslarımıza azadlıq istəyirəm. Bu qədər. Bir də azad seçki istəyirəm. Kredit faizləri altında zülüm yaşayan, səfalətə düçar elədikləri bir xalq var. O biri tərəfdə isə dünyanın gözünü qamaşdıran, milyardları xarici banklara yatızdıran, öz dəbdəbələri ilə, villaları ilə Avropada həyata keçirdikləri
park tikintileriyle, muzeylerin, qəsrlərin təmiriyle Avropanı pul altında bastıran bir yığın harım var. Biz bu təbəqələşməyə, biz bu soyğunçuluğa hamımız birlikdə yox deyirik. 53 yaşım var, iş tapa bilmirəm. Heç qanunsuzluğu da, qanunsuzluğu baş götürülüyədir. Heç kimə müraciət edə bilmirsən. Heç kim heç kimə qulaq asmıyor. Müalicə olunmaq olur. Nə bir şey, hər şey bahçılıq. Göz qabağında da bunu xırdalamağın nə mənəsi var? Azıq qəndi bir maç səsin köpək verilir. Peso səsin 1.20-yə, 1.30-a, 1.40-a verilir. Da nə bahçılıqdır da, bahçılıqdır da. İş yox, güc yox. 2002-ci ildə konstitusiyanı dəyişdilər ki, İlham Əliyevin hakimiyyətə gəlməsini asanlaşdırsınlar. 2009-cu ildə dəyişdilər ki, daha uzun müddət hakimiyyətdə. 2009-cu ildə konstitusiyanı dəyişdilər ki, onun növbəti dəfədə seçilmələrinə, istədiyi qədər seçilməyinə məhdudiyyət olmasın. Sanki mənasız bir kağız parçasıymış. İndi də konstitusiyanı bir məqsədlə dəyişdirmək istəyirlər. Bizim başımızın üstündən, millətin başının üstündən konstitusiyanı sülalə hakimiyyətini möhkəmləndirmək üçün dəyişdirmək istəyirlər. İlham Əliyevin səlahiyyətlərini artırmaq üçün dəyişdirmək istəyirlər. Problem, necə ki, bu günləri bu meydanda pensiyaların arasında çörək tapa bilmirik. Bu ən böyük problemdir ki, evimizdə uşaqlarımız bizi gözləyəndə biz az belə utanaraq gəlir uşaqlarımızın yanına. Bura gəlməyə vadar eləyən konstitusiyadakı özbaşınalıq dəyişikliklər bir, necə deyərlər, ailənin ömrü boyu hökmran olmasını istəmirəm. Mən azadlıq istəyirəm. Bu ailənin hakimiyyətdən getməsini istəyirəm. Mən bunun üçün gəlmişəm bura, azadlıq üçün. Və ən əsas məqsədim də budur ki, o ailənin istefasını istəyirəm.